Əziz dostlar, biz bu gün sizinlə Ermənlərin şimali Azərbaycana kütləvi şəkildə köçürülməsi və Azərbaycan ərazisində rus və alman məskənlərinin yaradılması haqqında danışacağıq. Siz əvvəlki dərslərimizdən bilirsiniz ki, Rusiyanın Azərbaycanda Ermən dövləti yaratmaq planları hələ çoxdan mövcuddur. Sizə məlumdur ki, hələ 18-ci əsrin əvvəllərində Azərbaycan torpaqlarının işğal edən I Fiyodor 1724-cü ildə Xəzər sahili vilayətlərinə ermənlərin köçürülməsi haqqında sərəncam vermişdi. Bu siyasət 18-ci əsrin ikinci yarısında xanlıqlar dövründə də davam etmişdi. II Yekaterina'nın hakimiyyət dövründə Qarabağ xanlığında yaşayan Xristian məliklərə əsaslanaraq bu ərazidə erməni dövləti yaratmaq planlaşdırılmışdı. Lakin həmin dövrdə 18-ci əsrdə bu planların həyata keçirilməsi mümkün olmamışdı. 19-cu əsrin əvvəllərində siyasi şərait dəyişdi. Bilirsiniz ki, bu dövrdə Rusiya İran'a və Osmanlı Türkiyəsinə qarşı uğurlu müharibələr apardı və bu müharibələrdə qalib gəldi və bu qələbələr Rusiyanın Azərbaycan torpaqlarında Ermənistan dövləti yaratmaq planların reallaşması üçün əlverişli şərait yaratmış oldu. Hələ 1826-28-ci illərdə olmuş ikinci Rusiya-İran müharibəsinin gedişində Ermənlərin köçürülməsi üçün hazırlıq işlərinə başlanıldı. 1827-ci il oktyobrun 1-də İrəvan xanlığının işğalından sonra artıq əməli addımlar atılmağa başlandı. Baş şübhəsiz ki, bu işdə Ermənilər xüsusi rol oynamğa, canpaşanlıq göstərməyə başladılar. Erməni arxiyepiskopu Nerses Arsharaketsi həmin dövrdə İrandan Ermənilərin Azərbaycan ərazisinə, Rusiya imperiyasının ərazilərinə köçürülməsi üçün layihə işləyib hazırladı və həmin layihənin həyata keçirilməsində ə, bu dövrdə Rusiyanın İranda səfiri vəzifəsində çalışan Ə. Qirbayadov da böyük canpaşanlıq göstərdi. Sonralar bu prosesə General Paskevic də qoşuldu və məhz bu üç şəxsin gərgin fəaliyyəti canpaşanlığının nəticəsində Rusiya ilə İran arasında bağlanmış Türkmənçay müqaviləsinə Ermənlərin köçürülməsi haqqında xüsusi bir maddə 15-ci maddə əlavə edildi. Bu maddə nədən danışırdı? Bu maddədə Hansı məsələlər əhatə olunurdu? Burada göstərildirdi ki, İran şahı İran ərazisində yaşayan ermənlərin və bütün onların ailələrinin sərbəst şəkildə İran ərazisindən Rusiya imperiyasının ərazisinə keçməsinə şərait yaratmalıdır. Və bu prosesin həyata keçirilməsi üçün 1 il vaxt ayrılırdı. Prosesin həyata keçirilməsi zamanı İran şahı öhdəsinə götürürdü ki, onun məmurları, vilayət hakimləri Ermənlərin köçməsinə, onların özlərinə məxsus ə, daşınmaz əmlakın satılmasına, ə, daşınar əmlakın daşınıb Rusiya imperiyasının ərazisinə keçilməsinə heç bir maneçilik törətməyəcəklər və həm də nəzərdə tutulurdu ki, həmin əmlakın İrandan Rusiyaya keçilməsi zamanı Ermənlərdən heç bir gömrük rüsumu alınmayacaqdı. Burada xüsusi bir bənd haqqında danışmaq lazımdır. Bu bənddə Rus-İran müharibələrinin gedişində Rusiyaya casusluq etmiş erməni, etmiş ermənlərin müdafiəsi nəzərdə tutulurdu və orada göstərilirdi ki, vaxtilə müharibənin gedişində Azərbaycan ərazisində, İran ərazisində yaşayan ermənlər Rusiya imperiyasının xeyrinə etdikləri casusluğa görə heç bir təqibə məruz qalmayacaqlar, onlar həbs edilməyəcəklər. Nəzərinizə çatdırım ki, bu dövrdə həm də Rus imperiyasının tərkibinə qatılmış Azərbaycan torpaqlarında da Ermənlərin qəbul edilməsi üçün hazırlıq işləri görülməyə başlanmışdı və bu sahədə müəyyən addımlar atılırdı. İlk növbədə nəzərdə tutulurdu ki, köçürülən ermənlər Azərbaycanın e, cənub, qərb və qərb torpaqlarında yerləşdirilsin və elə bu məqsədlə də Naxtəvan və İrəvan ərazilərində köçürmə komitələri təşkil edilmişdi. Elə bu komitənin e, fəaliyyət dövründə və ondan sonrakı dövrlərdə Köçkün ermənlərə çoxlu güzəştlər edilməsi nəzərdə tutulmuşdu. Bu güzəştlərin içərisində ikisi xüsusilə diqqəti cəlb edir. Hər şeydən əvvəl köçürülən ermənlər 6 il ərzində dövlətə veriləcək vergi və bütün mükəlləfiyyətlərdən azad edilirdi və üstəlik həmin ermənlərə İran'dan alınan təzminat hesabına müəyyən maliyyə yardımı, pul yardımı göstərilməsi də nəzərdə tutulurdu. İkinci Rus-İran müharibəsi başa çatdıqdan sonra artıq e, ermənlərin şimali Azərbaycan torpaqlarına köçürülməsi prosesi başlanıldı. Nəzərinizə çatdırım ki, müharibədən sonra keçən qısa müddət ərzində təkcə İran ərazisindən 40-50 min nəfər erməni şimali Azərbaycan torpaqlarına köçürüldü. Bu proses həm də Türkiyə ərazisindən həyata keçirilirdi. Bilirsiniz ki, 1828-29-cu illərdə Rusiya ilə Osmanlı Türkiyəsində Türkiyəsi arasında aparılan müharibə Rusiyanın qələbəsi ilə nəticələnmişdi və Rusiya bu vəziyyətdən istifadə edərək Kiçik Asiyada, Anadolu'da yaşayan Ermənlərin də Rusiya imperiyasının ərazisinə köçürülməsi prosesinə start vermiş oldu. Və nəzərə çatdırım ki, təkcə ümumiylə götürdükdə Türkiyə ərazisindən canu Qafqaza, o cümlədən Azərbaycan torpaqlarına 90 min nəfərə qədər ailə köçürülmüş oldu. Bəs köçürülən ermənlər hansı bölgələrdə yerləşdirilirlər və onların yerli əhali ilə münasibətləri necə olurdu? Nəzərinə çatdırım ki, Rusiya köçürülən ermənlərin hər şeydən əvvəl İran və Osmanlı Türkiyəsi ilə həmsərhəd olan bölgələrdə, yəni keçmiş Naxtivan İran və Qarabağ xanlıqlarının ərazisində məskunlaşdırmağı nəzərdə tutdu və bu da heç də təsadüfi değildi. Burada ermənləri yerləşdirməklə Rusiya, İran və Türkiyəyə qarşı gələcəkdə təhrifatlar törətmək üçün əlverişli imkan qazanmaq istəyirdi. Türkiyədə 19-cu əsrin 30-40-cı illərində Şimali Azərbaycana ə 120 min erməni yerləşdirilmişdi. Bunların bir çoxu Qaraqax ərazisində, Yezevetpol ərazisində, İrəvan və Naxtəvan ərazilərində yerləşdirilmişdi. Bu nəzərəçə çatdırım ki, bu proses bir dəfəlik proses değildi. Proses bütün 19-cu əsrdə və 20-ci əsrin əvvəllərində davam etmişdi və ermənlərin köçürülməsi prosesi bir növ həm mütəmaaddi, həm də kütləvi xarakter almışdı. Bu məsələlər haqqında bəhs edən rus tədqiqatçısı Şavrov 1911-ci ildə yazırdı ki, hazırda Rusiya imperiyasının ərazisində Cənubi Qafqazda 1 milyon 300 min nəfər erməni yaşayır. Lakin bu ermənilərdən 1 milyonu bu əraziyə gəlmədi və bu gəlmə ermənilər Cənubi Qafqaz ərazisinə ruslar tərəfindən köçürülmüşdü. Bu əslində qaldıqda Rus imperiyasının, Rus çarizminin Azərbaycanında yeritdiyi müstəmlətkə siyasətinin əsas təzahürlərindən biri hesab olunurdu. Ermənlərin köçürülməsinin Azərbaycan əhalisinin vəziyyətinə, Azərbaycanda əhalinin sayı nisbətinə təsiri haqqında da danışmaq lazımdı. Bu Azərbaycan üçün çox mühüm, əhəmiyyətli idi. Vəsinə və qaldıqda Azərbaycanın gələcək ictimai-siyasi həyatına qonşu dövlətlərlə münasibətlərinə çox ciddi təsir göstərən amillərdən bir neçəyidir. Hər şeydən əvvəl nəzərinizə çatdırım ki, ermənlərin köçürülməsi ilk növbədə bölgədə indiyə qədər olan etnik tərkibə əsaslı şəkildə təsir göstərməyə başladı. İndiyə qədər Cənub Qafqaz ərazisində azlıq təşkil edən ermənlərin sayı sürətlə artmağa başladı. Məsəl üçün bir faktı nəzərinizə çatdırım ki, Qarabağ ərazisində 1823-cü ildə ermənlərin sayı ümumi əhalinin 8,4%-ni təşkil etdiyi halda, artıq 30-cu illərin əvvəllərində onların sayı sürətlə artaraq 34,8%-ə gəlib çatmışdı. Bütün bunlar digər bölgələrdə də İrəvan, Naxtəvan bölgələrində də özünü göstərirdi. E, Nəzərə çatdırım ki, köçürmə prosesində təkcə Naxtəvan ərazisinə 2200-dən artıq erməni köçürülmüşdü ki, bu da bölgədəki etnik mənzərənin dəyişməsinə gətirib çıxarmışdı. Çar hökumətinin Himayədarlığından istifadə edən ermənlər yerli əhali ilə münasibətdə özlərini həyənsizcə aparır və onlar demək istədikləri amelləri yerinə yetirməyə çalışırdılar. Nəzərinizə çatdırım ki, köçürülən ermənlərin Azərbaycan bəylərinə və digər təbəqədən olan əhalinin torpaqlarına yerləşdirilməsi və mütəmadi xarakter daşıyırdı. Nəzərinizə çatdırım ki, bäylərə məxsus bir çox yaylaq və qışlaq əraziləri ermənlərə verilirdi. Eyni zamanda dövlət torpaqlarından da təxminən 200 min desyatin torpaq köçkün ermənlər üçün ayrılmışdı. Bütün bunlar yerli əhali ilə köçkün ermənlər arasında ziddiyyətlər yaradır, toquşmalara gətirir və gələcəkdə milli münasibətlərin kəskinləşməsi ilə nəticələnirdi. Bir e, məsələni də nəzərinizə çatdırmaq istəyirəm ki, e, Rusiyanın Qarabağda özünə xristianlardan ibarət dayaq yaratmaq siyasəti təkcə ermənlərin köçürülməsi ilə məhdudlaşdırılmamışdır. Rusiya bu ərazidə məhs rusların özlərindən ibarət dayaq yaratmağa önəm verirdi. Hələ 1-ci və 2-ci Rusiya-İran müharibələri arasındakı dövrdə Rusiya hökuməti Azərbaycan ərazisində və Cənubi Qafqazın digər ərazilərində demək əskər qışlaqları yaxınlığında ə, rus məskənlərinin yaradılmasını planlaşdırmışdı. Bu plana görə hərbi xidməti başa vurmuş rus əsgərləri Rusiyaya qayıtmir, burada qalır, evlənir, ailə qurur və bununla da ə, gələcəkdə Rusiyanın bu ərazidə bir növ etnik dayaqına çevrilməli idilər. Lakin bu planı həyata keçirmək mümkün olmadı. Ona görə də ə, Rusiya hökuməti bu sahədə müəyyən dəyişikliklərlə siyasəti davam etdirməyə başladı. 1830-cu il oktyobrun 20-də Rus çarı 1-ci Nikolay ə, Rusiyada yaşayan təriqətçi və bidətçi kəndlilərin cənabı Qafqaza o cümlədən Azərbaycana köçürülməsi haqqında sərəncam imzaladı. Bu siyasətlə Rusiya bir tərəfdən özünün daxili quberniyalarında sabitlik yaratmaq istəyirdi, digər tərəfdən isə Cənubi Qafqaz ərazisində özünə etnik dayaq yaratmağa çalışırdı. Nəzərə çatdırım ki, 19-cu əsrin 30-cu illərində Azərbaycan ərazisində ilk rus məskənləri yaradılmağa başladı. Bu məskənlərin sayı həmin dövrlərdə ə, təxminən 34-ə çatırdı ki, onun da böyük əksəriyyəti Azərbaycan torpaqlarında yaradılmışdı. Bu dövrdə köçürmə siyasətinin ə, tərkib hissələrindən biri də Almanların Azərbaycana köçürülməsi idi və Azərbaycanda Alman yaşayış məskənlərinin meydana gəlməsi idi. Bəs Almanların Azərbaycana köçürülməsi necə baş vermişdi və niyə baş vermişdi? Bu suala cavab vermək üçün 19-cu əsrin əvvəllərində Avropada gedən proseslərə də nəzər salmaq lazımdır. Bilirsiniz ki, bu dövrdə Avropada Napoleon işğalçı müharibələr aparmışdı. Həmin müharibələr Almaniya üçün də çox ağır nəticələrə gətirmiş çıxartmışdı. Burada təsərrüfat dağılmışdı, əhalinin vəziyyəti olduqca pisləşmişdi. Müharibə başa çatdıqdan sonra əhalidən toplanan vergilərin miqdarı hədsiz dərəcədə artırılmışdı və belə bir şəraitdə Almaniyada yaşayan əhalinin bir qismi ölkəni tərk etməyə çalışırdılar və Rusiyə hökuməti bu şəraitdən məharətlə istifadə etdi və həmin Almanların Cənubi Qafqazda yerləşdirilməsi üçün müəyyən işləri görməyə başladı. Artıq 1817-ci ildə Cənubi Qafqaza Almanların köçürülməsinə razılıq verildi və 1817-18-ci illər ərzində Cənubi Qafqazda təxminən 8 Alman koloniyası, Alman yaşayış məskəni meydana gəldi ki, bunlardan da ikisi məhz Azərbaycan ərazisində idi. Bu yaşayış məskənləri Yerelendorf və Annenfeld adlandırılırdı. Göründüyü kimi, 19-cu əsrin əvvəllərində Rusiya Azərbaycanı işğal etdikdən sonra bu əraziyə ermənləri, rusları və almanları köçürdü. Bu bir tərəfdən bölgədə əhalinin etnik tərkibini dəyişdirdi, digər tərəfdən isə Rusiyanın müstəmləkətçilik siyasətinin daha da dərinləşməsi üçün şərait yaratmış oldu.